Hazırda müsəlmanların ən böyük problemlərindən biri də Quran və yaxud hədis oxunanda səslərini uzatmalarıdır. Məsələn, bu gün avtobusdaydım. Sürücü radioda Quranı açmışdı. Mən isə ondan radionu söndürməsini xahiş elədim. Çünki əgər Quran oxunursa, ya Qurana qulaq asmalısan, ya da söhbət etməlisən. Yəni, ikisini bir yerdə edə bilməzsən. Təəssüf ki, İslam qaydalarına uyğun keçirilən toylarda belə, Quran oxunduğu zaman insanlar yemək yiyir, söhbət edirlər. Yaxud insanlar yemək yiyərkən fonda Quran oxudulur. Keçmişdə insanlar belə bir şeyi əsla etməzdilər. Quranı toylarda və məclislərdə fon musiqisi kimi oxutmaq yanlışdır. Çünki bu halda insanlar Qurana qulaq asmırlar, yeyirlər, söhbət edirlər. İnsanlarımız bu qaydaları bilmirlər. Xülasə, azan və Quran oxunarkən susmaq və qarşılıq vermək lazımdır. Sahabələr deyirdilər ki, Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm azan oxunar oxunmaz sanki bizi tanımırmış kimi çıxıb getdi. Çünki o an Allah səni çağırır. Azan namaza, Allaha ibadətə çağırışdır. Təsəvvür et ki, səni atan çağırır. Sən ona fikir vermirsən, söhbətinə davam edirsən. Əgər səndə oğulluq təqvası varsa, atan səni çağıran kimi ona tərəf qaçarsan. Ona görə də Allah subhanahu wa ta'ala deyir ki, ey iman gətirənlər, cümə günü namaza çağırılanda Allahı yad etməyə tələsin. Tələsin. Tez gedin Allahı zikr etməyə. Məşğul olduğunuz şeyi tərk edin və namaza gedin. Cümə vaxtı azan oxunanda başqa bir şey etmək, pul qazanmaq qadağandır, haramdır. Və bu şey insanların unutduğu, önəmsəmədiyi şeylərdən sadəcə biridir. İmam Malik rahmehullah deyir ki, Rasulullah sallallahu aleyhi və səlləmin yaşadığı zamankı hörməti o bu dünyanı tərk etdikdən sonra da davam etdi. Peyğəmbərimiz dünyasını dəyişdikdən sonra da onun hörməti eyni idi. İmam Malik bunu hədislərə olan hörmət barəsində demişdi. Yəni, əgər kimsə hədisi oxuyursa, insanlar da o hədisi dinləyirdilər. Amma müasir dövrdə insanlar hədis dinləyərkən yemək yeyirlər. İmam Malik bir gün bir adamla yol gedirdi və həmin adam bir hədis barəsində soruşdu. İmam Malik isə ona, sənin haqqında daha üstün düşüncələrin var idi demişdi. Düşünməzdim ki, biz yol gedərkən sən hədis haqqında soruşarsan. Bu, keçmiş müsəlmanların olduğu səviyyə idi. İndi isə müsəlmanların Allah və Rasuluna itaat məsələsi çox səthi bir hal alıb. Bizlər bu məsələlərə çox ciddi şəkildə diqqət etməliyik. Müsəlmanların hazır ki, problemlərinin baş verməsinin əsas səbəblərindən başlıcası məhz Allaha və Rasuluna düzgün şəkildə itaat etməmələridir. Və müsəlmanların güclü, dünyaya hökm etdiyi izzətli dövrlərində ucalmalarının səbəbi isə məhz Allah və Rasuluna itaat etmələri idi. Çünki onlar dinlərinə qarşı çox ciddi insanlar idilər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.